Dostlar, gəlin biz materializmi təqdim edək, geliştirmeyelim məsələni. Getdik. Efirdə Ərəb ləqəbli Anar Hüseynovdur. Tomskiya. Tomskiya. Nə bilim, sən İstanbul'a. Orada sən pasportunu yazılmış ki, bu arada şey məni eşdiyib. İndi eləmirsən də bu uşaqlıq səhvin olur. 27 yaş hələ uşaqsan. Mən sənə belə qəbul edirəm. Sənin yenə çıxma ehtimalın var. Heç olmasa 40 yaşında çıxarsan, buna mən sənə əminliyindən deyirəm də. Amma biri var, sən demirsən, prezidentin dediyi söz qalır bir tarafda, dövlətə sahib çıxmırıq. İkincisi, sən o qətlənin balasını gizlətmirsən, o yenə də öz işini görür əlaqda. Üçüncüsü də ki, burada daha özün bilərsən, mən sənə nə deyim bundan artıq? Deyir ki, heç olmasa 15 il eləməyində, bunu biraz az edin. Deyirəm, qardaş, iş verən adam mən deyiləm. Mən sadəcə gəlmişəm ki, bu poxun üstünü açsın. Ki kimi deyilən ki, olub. Hamd olsun Allaha dedim, bax burada görürsən də oturmuşuq çay içirik. Yəni, doğrudan da çay içirdi ya. Heç kim de olan indiyənə qədər əlm açmayıb, heç bir şeydir. Bir də mən açmışam. Məllim də məndir ki, onlar çox ehtiyatlı olar. Bunlar sanki götürüb başına vurub kəsə bilər özünü. Yəni, hər şey, bu şey, açıq pəncərə zat koymur. Adamın məsəl üçün də bu adamın bundan qabaq sənə məsəl üçün də raporunu gətirməyə qədər bu döyülüb, söyülüb. Prokuratura bunun başına oynatsın. Bunları zaburluyublar da. Bunları zaburluyublar da. Bunları zaburluyublar da. Zaburluyublar. Ha, bizi zaburluyublar da, döyüblər də, sındırıblar da. Kəlbətindən dartıblar da. İnsan sorğulama ediblər də, bir də desmantol formada. Bunu da ən çox edib kimi satlar. Satlar kimi? Sualtı Taruz, dəniz qüvvələri var. Hə, satın. Onun da başında Zəfər Marseydov. Əziz Seydov tanıysan, hərbi kolleqan sədib. Oğlu deyəm, onun mühərbal paşayevanın xansınız nalığına görə satın adım burada mühərbə çəkmirlər. Onun mühərbal paşayevanın xansınız nalığına görə. Yeri gəlmişəm, bir şey deyim ki, bu adam deyir ki burada, onun nə bilim hansısa qohumu Mehriban Paşayevanın, Mehriban Əliyeva yox ha, Mehriban Paşayevanın xalası qızını aldığına görə qohum da deyə Əzizin adını səhvindirlər. Məlumat nə qədər dəqiq deyə bilmərəm. Şahid ola bilər, adam yanında danışa bilər, amma Anar Hüseynov belə çox ciddi işlərdə istifadə olunduğuna görə görünür. Özü də ciddi adamdır və verdiyi məlumatlarda hamısı doğrudur. Mən bunu heç birini şübhəltən almıram. Və nəticə də bu deyəni görsədir. Amma burada bir başqa maraqlı şey var, dostlar. Niyə Mehriban Paşayeva? Bəzi dairələrdə bilirsiniz də, İlham Əliyev, İlham Paşayev deyirlər. Və adam, bu Anar Hüseynov, danışdığı adamların rəsmi adam olduğunu bilir. Bunlara məlumat verir, ətraflı izahat verir sanki. Və o, orada Mehriban Paşayeva deyir, Mehriban Əliyev yox. İlham Əliyev, dostlar. Yəqin ki, bunun fərqindədir. İlham Əliyev kişi sayın yoxdur tayfasında. İlham Əliyev kuklaçın golforda oynadırlar, arvadını əkd eləyir. Və arvadı, İlham Əliyevin arvadı, iyrənir soyadından, Əliyevdən. Çünki vaxtında Heydəliyev sağ olanda bu Arı Paşayı bir adam yerinə qoymayıbdır. Bunu bilənlər hamısı bilir. Bilirsiniz də, məsələn, siz Heydəliyev ölünə qədər Arı Paşayı vardı bir, nə bilim, dövlət xadimi, ağıllı profesor, alim işmişdiniz. Hə? Siz Ayda İmanquliyev adlı alim eşitmişdiniz Heydər Əliyev ölənə qədər. Ha? Heydər Əliyev imkan vermirdi Mehriban tərəfi qudursun. Heydər Əliyev öləndən sonra sanki o alçaldırmış o natamono kompleks var ha, o ona nə deyirlər? Elə kompensasiya eləmək istəyir. Adam intiqam almaq istəyir. Mehriban Əliyevanın tayfası Paşa Ari Paşayevlər. Heydərin sağlığında o alçalırıb təhqir edildiklərinin qisasını alırlar bu günləri. Ona görə adam deyir ki, Mehriban Paşayeva, Əliyeva deyil. İlham da Paşayevdir, Əliyev deyil. Ona görə satın adım burada mühərbə çəkmirlər. Onunla bizim Mehriban Paşayevanın xansınızın aldığına görə satın adım burada mühərbə çəkmirlər. Bunlar da maskada doğrular, gəliblər, döyüblər, bunlar pasiblər, çırpiyyirlər. Orada bunlarla yanaşı Prokurorluğun, Xanlı Vəniyev, Şəhəl İmamovdu nədir, olur. Nəm onların adamları olur, bunların nəyi var döyüblər də, bir batinka, ağız. Baxın, bu məlumatları siz Anar Hüseynov hardan ala bilər? Yəqin ki, indi bunu tutub həbs edib,
dindirəndə baş prokurorluqda. O adam deyəcək buna bu məlumatları hamısını İlqar Quliyev veribdir. Zubaxardan bilir ki, xanlar onu tapdalayıb, döyüb, öldürüb, nə bilim, Şəfa Demirhanov zorlaqdırıb, neyini. Hardan bilir bu adamlar? Bunun qoymuyurlar, onlar qırıq-qırıq, Usumi Sinan var idi. Bir de ola bilsin ki, Tovik Şahmuradovdan bunu öyrənsin ki, dostlar, Tovik Şahmuradı deyə bilər buna. Səbirlər, bu qolsunu əyri bitən var, gipsa qoymuyurlar, elə qalb eləncək. Ya bunlar, bu mənə dedi ki, komutan, mən sən hər şeyi danışırsan. O mənə maksimum kömək elə ki, mən sonuçta 10 il, 8 il, 6 il inşallah. Onlar orada məsələn, döyüləndə ifadə verir, biləsəm, ifadədən xəbərim olur, yoxsa yox? Var, var, kağızlar mənim qabağımdadır. Etiraf edirlər orada. Bir baxın dostlar, bu istinad sənin yayılması məsələsi var. Bu adam, bu anarşist, gör nə, ölkədə idarə olunur. Anarşistin o prosesual baxımdan heç kəsdir. Nə istintaqda, nə məhkəmədə iştirak edib, nə də ki, orada hər hansı bir prosesual statusu yoxdur. Adamı çağırırlar, adamı cənaşı materiallarını verirlər, ifadələri verirlər. Baxın siz, bu adamı qoşurlar, göndərirlər müvəqqəti saxlama təcrübəxanasına yerinə. Adamların görüş təşkil edirlər. Hə, yeri gəlmişkən, maraqlı başqa bir fakt çıxıb ortalığa. Deməli, dünən bunun dediyi söhbətdən aydın oldu ki, mən sual verdim ha ki, bəs bu görüşlər polis idarəsində necə keçirilirdi bunun, kimdir buraxın ora? Deməli, Tərtərin polis rəisi də bu işin iştirakçısıdır. Tərtərin polis rəisi kimdir? Çox maraqlı şeylər çıxıb ortalığa, dostlar. Çox maraqlı. Bir dəqiqə görür, mən o informasiyanı tapa biləcəyim, yoxsa yox. Yox. Deməli, Tərtərin o vaxtı, xarş edən bilən varsa yazsınlar bura, bizim söhbət pəncərəsinə. Tərtərin o vaxt polis rəis işləyən adamın qardaşı, Şamaxıdan da onlar özləri, polis rəisi. Onun qardaşı prokurorda işləyir. Yadca gəlirmi bizim efirdə Zərəli Səmikdədən biri danışanda qadınlardan kimsə dedi, getdi biz özünü Seyid nə bilim Əlili nəminə adlandıran bir adamın yanına bizi söydü, təhqir edir, qovdur, eynədir. Yadca gəlirmi? Baxın, belə işləyə bu, hakimiyyət bu vəziyyətdədir. Qardaş o zaman orada cinayət törədibdir. Tərtər cinayətinin iştirakçısıdır, polis rəisi kimi. Ramur Subovun başlığı altında bunu ediblər. Qardaşım biri də baş prokurorluqdadır. Bugün gedirsən şikayətə, baxı görə bunun qardaşı hesab eləyəcək. Şikayəti qəbul eləmir, araşdırmır. Ona görə bugünləri Məhsəti xanımın oğlu həbsdə yatır və Azərbaycan işində bir çoxları, Qazaq işində hamısı həbsdə yatırlar. Hələ də çürürlər həbsdə. Heç bir cinayət eləmir. Bu Anar Hüseynovu qanunsuz olaraq cinayət təqibi prosesinə daxil eləyiblər. Zaman prev yazır ki, bəli, Şambaxıdan idi və qardaşı da, mənə onun adı soyadı bilən varsa yazısından var, mənə yazmışlar sadəcə olaraq, mənim deyəsən, bu WhatsApp-ın işləmədi bir funksiyası. Deyirəm, qardaş, sənə onsuz da, mən sənə lazımlı adam deyiləm, sən də mənə, mən sənə bir dənə xeyrim deyə bilər orada. Mən bu işə biraz yumuşaqlıq gətirəyim, sənə verdiyin izahat dəyişsin, başqa cür olsun, sənə xeyrimə işləyən bir şey olsun. Amma beləncək deyiləm. Heç mən sənə danışdırmıram, işlə gedir məhkəmliyə, məhkəmliyə sənək, mənə səlsən alın. Mən belə başa çıxdım ki, deməli, prokuraturadan sonra məhkəmədə işlə bunlar başqa cür danışmasın deyəm. Sən bunlar nəsə yaparmışsın? Söhbət aparmışam məllim tərəfindən. Yəni, doğrudan dedik ki, orada adamlar var ki, heç bilmirlər nə məsələdir. Bunları döyüblər sadəcə, boyunlarla qoyublar. Çünki xidməti yerindən görünür ki, adam 708-də xidmət edir, 1700-də. Bu adamın çoxdan xəbəri olmayıb. Buna deyirlər, sən satqınsan. Adama necə deyirlər, satqınsan? Adam məzuniyyətdən gəlir. Deyir, məzuniyyətdən gəldim, gəldim, korps komandirinə məzir edim. Bunların bütün soruqlarınızı gedir 708-də. Deyir, gəldim, mən oraya gördüm, korps komandirdə oradadır. Məzir edim ki, mən məzuniyyətdən qayıtdım. Deyir, korps komandirinin köməkçisi var, Fahad. İndi 11 il alır, içərdədir. Axında bu yox, başqa Fahad. Telefonumu ver görəm. Mən də belə deyəmişəm, polkovnik. Götürdüm ki, buyurun cənab polkovnik. Qayıtdı ki, onun kodu nədir? Bunun cənab polkovnik, zəng eləmək istəyirsiniz, yoxsa yox, şəkillərə baxacaq. Bunun cənab polkovnik, mən evdən gəlirəm də. Mən şəxsi şəkillərə. Şəxsi yoldaşım, uşaqlarım. Küçüksən, qudurmusam, deyir mən.
Bir daha bakın, danışıqda fikir verin, mən küçük izah deyiləm ya. Hə, sən hələ bilmirsən nələr başa, bunu da basın ora. Bir böyle diyormuşam, bunu da basın ora. Bir mən dedim ki, hara ora haradır, mən heç nədən xəbərim yoxdur. Bir mən də pardır olan yanına şap başıb, şub şap, şub ağız burun qoymadılar. Sən də, sən də. Dedim, mən ne sən də? Belə olmasan, dedim, mən ki... Mən orada qulluq edirəm. Bu söhbət ağırlar. Mingəlçevirdə, mən gələm Qazaxdan. Ümumiyyətlə o tərəfi, bu tərəfi də görməmişəm. Ay, yaxı, bizə deyirlər, sən də. Söv. Kimin gözünə xoşlanır, basmıyor işte. Sən də, yəni, Allah zərəsin. O özü belə necə oğlandır? Vətənpərvər olur, yoxsa necə olur? Həmin oğlan. Həmin oğlan mən dərindən tanımlandır. Prost, mənimlə danışır. Ha, işte. Dedi ki, komutan, bax, mən belə adam olmuşam. Deyirəm, qardaş, mən səninlə heç bir söhbət edə bilmərəm. Yəni, mən lütbəni, bəzifəni, mən qrajansıda görüşürdüm. Səlahiyyəti, hər şeyi kişiliyi, dini, hər şeyi qoyuram qırağa. Mən səninlə heç nə söhbət edə bilmərəm, qardaş, səni yüklüyüblər. Bu sözü mən demişəm, adı Məciddir. Amma şərəfsizin atasıdır mənim haqqımda danışır. Mənim haqqımda negativ danışırlar. Şərəfsiz. Dildarın adamı olub, orada girib. Ha, üzr istəyirəm, deməli, tapdım o məlumatı. Salam Qurban bəy, o vaxt Tərtər polis rəisi Rauf Məcidov olmalıdır. Rauf Məcidov, əgər səhv olsa düzəldin, xahiş edirəm. Əsli Şamaxılıdır. Qardaşı Seydəli də prokuror olub. Gərək ki, onun da adı keçib efirlər. Bəli, həmin adamdır, bəli, odur. Rauf Məcidov, polis rəisi. Deməli, bu Rauf Məcidov, dostlar, bu Tərtər cinayətini törədənlərin şəriqdir. Cinayətin iştirakçısıdır Qasım Məmmədov. Qeyd edirəm bu şeyləri sizdə. Cinayətin iştirakçısıdır. Adamların qanunsuz əl alınması, onlara zərər çəkmişlərə psixoloji təhdid göstərilməsinə şərait yaradıb. Eyni zamanda Tərtər polis idarəsi işgəncə məkanlarından biri olub. Rauf Məcidov. Bu adamın qardaşı işdir baş prokurorluqda. Tərtər zərər çəkmişlərə şikayətin qəbul edir. Biz ərizə yazırıq. Şeyh Ayfalanca, bu işə görə Ali Məhkəmənin plenumuna yerə sığmış hallarının bağlı müraciət edin. Bunu verirlər bu yaramaza, bu əlilib kimdir, bu binamusa. Eşdirsiniz? Seydəliyə. Seydəli də baxır, bir axı qardaşı edəcək. Gəlib çıxacaq bunlara. Yazı ki, ehtiyac yoxdur. Oxudum, baxdım, şikayətin əsası yoxdur. Gəlin, görüm, kimdən kimə şikayət edirsən? Bunları aldadır, o danışır. Nə başı var idim? Belə-belə 7 nəfər etiraf elərdi. 7-sə yadı 1 nəfərə çıxdılar. Zeydullah İrfan deyə o 1 nəfərə. Ləzi yedim, sardan. Zeydullah'ı belə dedim ki, oturdu belə. Namaz qılır, oruçdur, çayda təklif elədim. Dikə oramad, oruçdur, amma mənə mən doğrusam, orası dedim, sənə gələn yox. İkinci dəfə də buna görüşür. Mən burada müraciət edirəm. Zeydullayı və mütləq çıxsın efirlərə, istəmir bizim efirə çıxmasın. Geçsin Xural TV-yə, otursun, başına gələnləri danışsın və anarın dedikləri ilə bağlı özrün bildiklərini xalqa çatırsın. Həmçə Zeydullayı, qardaş, mən sənə imanıram, şübhəm də yoxdur. Amma, bax, plançəs, hamısı yarı sənə çıxırlar. Bu nətər olur da, qoy biri başqasına çıxsın. 7 nəfərin 7-sində sənə çıxır. Nətər olur. Deyir ki, ola bilərdi. Bəlkə məndən xoşları gəlmir. Deyirəm, qardaş. Birinin xoşu gəlmir. Birinin, ikisinin xoşu gəlmir. Bu ikisi deyərdir ki, biri dursun desin ki, Məmməd Həzəndir, belə Zeydullah. Qılız, adamın yanında bunu görüşdürdülər prokuraturada da. Faiq var orada bir dənə baş edən, onu da bırakırlar Neftçalana. Faiq belə oturub İraq olsun, İraq olsun, evi bu da Zeydullayı. Mənə deyir, özü bilir, Zeydullayı baxar. O bu sözü mənə desələr, öldürərəm mən adamı ki, sən başım xarabdır, dalgoyur, mən sən vardana. Ve bu da sakin. Bilirəm, sən reaksiya vermirsən, başımı qaldırmırsan. Deyir ki, hansı mənə döyüblər, deyir, bu sinirimi zadda sındırıblar, mən nə reaksiya veririm. Deyirəm, ha, bir dənə adam deyər ki, dil işləyir də, deyərlər ki, yanlayan anasını belə verəyim. Deyir ki, faydı xeyri yoxdur ki, elə şeylər. Deyir, amma sən de də, qoy xeyri olmasın, sən özünün yanında... Söhbət bilirsiniz, hansı faydan gedir? Faiq Əhmədov. Yəsa saylanıdır da, atası bizim efirlərdə çıxış edirdi. Deməli, Faiq Əhmədov. Deməli, onun da ifadəsi var, onu mən bugün vaxtı olmayacaq, onu çatdırıram, sabah çatdıracaqam. Faiq Əhmədov, əzizən vətənlər,
deyirsən hələ anlamır ki, onun bu gün azadlıqda olmasının əsas səbəbkarı Validə xanımdır, oğul intirən Validə xanım. Adam çıxıb, azadlığa çıxandan sonra onu azadlığa çıxardan adamların haqqını müdafiə eləmək əvəzinə gedib oturub evində onun bunun tapşırığının göstərişi ilə ağzında sualıb oturub. Faiq Əhmədov. Çox ayıb olsun. Çox ayıb. Bu kişiyə yaraşan hərəkət deyil. Bunu göstər. Mən beləsən, mən nə deyirəmsən? Mənə deyir. Deyirəm, mən sənə deyirəmməmişəm. İşin başı sənə gəlir. Sən də başı oturmuşsun. Sən də sakit oturun. Sən bunu etiraf edəsən, mən de mənə dediyin deyirəm. Bir ki, etiraf edəsə, ona ömürlük yoxdur. Nəsə verərik. Al verərik. O da bağlanarsa sırda çıxar gedər. Desin də, yəni bir ölənlər, 8 ayda ölən var ya. Onların birinin adına bağlayarım. Döylənləri. Onların birinin adına bağlayarım. Onların birinin adına bağlayarım. Onların birinin adına bağlayarım. Bildiniz metod nədir? Sən deyini ölənlərin birinin adına bağlayaraq istəyirdilər bağlasınlar Validə xanımın oğlunun adına. Bacarmadılar. Elxan Ağazadəyə bağlanmasına bacarmadılar. Amma metodları belədir. Adamı öldürək, meymən üstünü ona görə öldürdülər ki, meymən üstünü onun adına yazsınlar hər şeyi. Hər bir bütün mənbə oradan başladı. Turan İbrahim'i tutdular. İşkəncə verdilər, meymanın adını çəkdirdilər. Sonra meymanı o qədər işkəncə verib adlar aldılar. Adlar çəkdirdilər. Sonra meymanı öldürdülər. Və sonra bundan sonra dedik ki, ölüb də nəyini o deyib, o deyib, o deyib. Bu da bunların sübut etmə metodu. Bu qaydada bütün Azərbaycanı iddiam eləmək olar ki, bütün Azərbaycan xalqı erməniyə seksual xidmət göstərir. Bir Azərbaycanı inkar elə bilməz. Niyə? Çünki ölülər danışmır. Ölən deyib ki, sən erməniyə seksual xidmət göstərirsən. Bəs sana hamış, tamam. Gəlin sübut elə bunun tərsini. Sənin məhkəmə sistemin budur, dostlar. Bağlayarım. Bana deyir ki, birinin adına bağlayarım. Dedilər mənə deyir ki, bir sənin alalar. Sən mənə, mən Quliyevin adımla bir dənə kağız verə bilərsən bu ailə bu dəqiqə ki, həqiqətən mən hər şeyi etiraf edəsəm, siz mənə 6 il iş verəsiniz. Dedim, yox, mənə verən var. Dedim, da mənə boş söhbət eləmə. Mənə dedim. Hı. Və dedim, nə? Böyle lotu danışır, mənə nəyəsə o şey diktə edirlər. Ne şey edir? Bir və, dedim, nə və? Dedim, mən sənə bir dənə söz deyim, dedim, hə. Dedim, mən Zeydullahi, səni içəri gəlsizirəcəm. Sən elə bilirsən, deyir, mən balacadım onca. Gördüm ki, bunun dalında kimsə durub da. Təbii. Sən elə bilirsən ki... Anar Hüseynov, səni Zeydullayev yox. Səni o öz alçaq niyyətin gətirəcək içəriyə. Sən o qanmalı idin ki, sən ixtiyarın yox deyib xalqın balasına təzik eləyib, qondarma qanunsuz əsaslı hökm çağırmasına kömək eləyəsən. İndi cavab verəsən. O yerikləri sən indi qusturacaqlar, darıxma. Bu şəbəkən bir sözsüz getdi. Səni dediyim edin mən o bu məsələlərə görə içəri saldıracam. Dün Zeydullayev sən məcbur edirsən ki, mən səni vurum. Bir yol siz o qədər kurslar keçmirsiniz ki, mən bilirəm. Siz burada dünyanın bir söhüşünü də söhüsən, mən vurmayansınız. Siz mənə inirsiniz bunu. Siz istəsiniz, mən nə tərsə bir dənə burada öldürərsiniz, sulh gedər. Amma deyir, mən elə edəcəm, siz bastıracam içəri bu məsələlərə görə. Səbəb? Səbəb odur ki, yəni sən bu işi açdın da, araşdırdın. Mən deyir ki, siz o 7 nəfəri necə ələ aldınız? Deyirəm, mən ələ almadım. Mən onlarla, o sırdım sənin şərəfin yoxdur. Mən amma şərəfin üzərində and olsun ki, sənə necə söhbət elədim onlarla deyirəm. Mən o 7 nəfərin 7-sinə salam və sağ oldan başqa əlim dəyirsə, məndən uğraşıdan yoxdur. Deyir, o qədər cəza metodu var ki, deyirəm, yox, cəza metodu deyəndə sən onlardan təkliyidə soruşarsan. Deyir, onlar etiraf elədiyinə görə, o ki, bizdən ayrımsınız. Etiraf olmamalar o dəqiqə ayrılırdı bunlar. Bulan beynini yeməsinlər. Hiss olunur ki, Zeydullayev kifayət qədər hazırlıqlı, əqli cəhətdən, məntiqi baxımdan hazırlıqlı adamdır. Amma dedi, mən bilirəm, bu məsələni prokuratura daxil, məhkəmə daxil heç kim aça bilməmi, siz açdınız. Sizin də bunu cavabınız alacaq. Baxma görə asan bir qardaş, mən deyirəm ki, mənim bu ölkədə hər dəqiqə təhlükə var. Hər dəqiqə. Bu ölkənin bu dəqiqə bilirsən ki, 50% 5-ci kolon 7 yılansıdır. Mənim üçün də onlar potensiyel. Görün kim danışır 5-ci kolonla. Bu atak ya da özü 5-ci kolonun nökəri də iştirakçısıdır. Amma adam başa düşür ki, törətdiyi əməl o qədər alçaq və təhlükəlidir ki, bundan hər an intiqam ala bilərlər. Onda bilmirək ki, içərdən çıxanlar heç haqları müdafiə eləmək fikrini deyilə. İntiqam zədə nədir? Və sındırmaq veriblər. Şəxsiyyət kimi öldürdülər bunları. Misal mərmiddə, yəni buraxıblar bu dəqiqə onları bayraq. Onlar bu dəqiqə indi
10 gün, 1 ay, 2 ay, 5 ay yediler işte. Onlar için az fərq edir. Onlarda hissiyat yok, duygu yok. Onlar deyirler ki, onlar bu şeyleri deyir, bizi bile çıktı. Biz bunun uşaqlarına gedekten zarar verir. Kısa salmak mı? Ha da, kızım, üzr istedim, 14 yaşı var, oğlum 7 yaşı var. Bunları etkisi yok, onun başı düşünür. Artık indi bu aile ki, bunun kızın 14 yaşı var, oğlunun falan yaşı var. Uşaqların düşünür təhlükəsini. Ki uşaqlarımın təhlükə var. Yaramaz. Mesela xalqın balasının başını koyanda ailəsini onların uşaqlarını düşünmədi. Onların övladları övlad deyildi. Tahta parçasıydı. Allah korusun, mən özümdən narahat deyiləm, and olsun Allah. Mən... Bunlara da bir sual verəm. Deməli, bu prokuratura bunlara işgəncə verir, bunlar ifadəsini alır, bunlar orada etiraf edirlər və sol... Suala fikir ediniz dostlar. Sualı verən görünüz sual verir. Prokuratura bunlara işgəncə verib. İşdiniz? Buradan... Gəlir məhkəmiyə. Gəlir məhkəmisi. İş məhkəmədə olanda sən bunlarla bu söhbət apar. Ha, şimdi çatdım. Stop. Bu sual birisi ne verilir? Bu adam kanmır. Bu anlar sonra kanmır ki bu sual ne verilir? Adama sual verir sual veren şey. İş prokurorluqdan gelenden sonra sen koşunursan bu işe. Diye. Onda sual yaranır. Prokurorluq ya bunu sübut eləmişdirsə. Sen ne itisfaz koşulurdun o prosesi? Prokurorluq işi o zaman məhkəmə ötürür ki, burada iddiam tam sübut olunur. Möhtəbər subutlarla əsaslandırılıb, göndərilə məhkəmiyə. Əgər də subut olunmuşdursa, Xanlar Vəliyevinə Şəfad İmranov qanun çaparmışdılarsa, sənə nə ehtiyac var idi? Gəlin cavabını izləyin, görüntü maraqlıdır. Mən də burada İbrahimdən soruşdum. Dedim, müəllim, siz bir günləri burada məhkəmə sədrisiniz, çox qəşəng, çox yaxşı. Mən siz, mən hara demişsiniz, getmişəm. Nə işlər olub, getmişəm. Müəllim mənə başqa işlər də tapşırıb. Stop. Burada Anar danışmaq istəyir. Müəllim mənə başqa işlərdə tapşırıb. Müəllim Quliyev İlqarı deyir. Tərtərin məhkəməsinin sədrin. Anar sonra hiss edir ki, bu əllayıqlı gedəcəkdir. Bu sözü deyir, o işarədir. Müəllim mənə başqa işlərdə tapşırıb. Yəni siz əgər DTX dövlət maraqlı olsa, mənə kömək eləsəz, mən İlqar Quliyevi tamamilə ifşa eləməyə hazıram. Bu onun mesajıdır. Rəsmi, qeyri-rəsmi çox işlər olub. Hamısının dövdəsindən Allaha şükür, özünün dediyinə yerə super gəlmişəm. Amma müəllim, mən bir dənə söz deyim. Sabah siz hakimiyyətdən gediniz, vəzifədən gediniz. Mənim burada olmağımın bir pis tərəfi olmayacaq ki. Dedi, yox, mənimdə bundan xəbərim var. Narahat olma. Mən öz imkanlarımdan istifadə edib, məsələni daha dinamik, daha qabarıq ortaya qoymaq üçün səni bu işə cəlb eləmişəm. İstəyirsiniz? Daha dinamik, daha qabarıq desə. Prokurorluq iş göndəribdir. Subut varsa sən subut. Bunu nəyə cəlb eləmişsən bura? İlqar Quliyev. Məsələ nədir dostlar? Deməli, bunlar fikirləşiblər ki, məhkəmə gedir, asıl məhkəmə izlası da ola bilər ki, xalq bilər, ictimai nəzarət güclənər məhkəməyə indi kimi. Bunlar etirafa məcbur edə bilməzlər. Ona görə bunu cəlb eləyirlər. Adamlara psixoloji təzyiq bir dəfə. Çünki axı döyə bilmirlər. Gələdə məhkəməyə, valideyn gəlir məhkəmə görə bu qan içindədir. Baxın, bu dəfə yalnız psixoloji təzyiq də bunu eləmək olar. Ona görə bu işi görürlər ki, heç olmasa bir adam, İlqar Quliyev yalvarır ki, bir adam mənə kifayətdir, çox lazım deyil. Hadi mən 7-sini deyil düzətmişəm, etiraf elətdirmişəm. Bizim də, bax onunla deyirəm qardaşımı, dedi, bizim böyük mükafatımız olacaq. Çox böyük, ne dedi, bizim böyük mükafatımız olacaq. Çox böyük, ne dedi, bizim böyük mükafatımız olacaq. Çox böyük. Eşitirsiniz? İlqar Quliyev deyib ki, bizim çox böyük mükafatımız olacaq. Çox böyük, ha özlə. Sən burada kömək elə mənə. Sizin yadda gəlirmi? Bizim mələ bu araşdırma təzə başlayanda 2021-ci ilin mart ayında, aprel, may ayında ilk dəfə mən bu Anar Sönülün bağlısı məlumat vermişəm ərəblə bağlı. Yadda gəlirmi? O vaxt biz danışanda deyirdilər ki, qurban yalan danışır, böyükdən atır. Mənim üstümə düşmüşdülər, hakimiyyətin trolları, yəni kərminin trolları, söhüb hər gün mənə ləkələməyə çalışırdılar. Çox maraqlı, mən hələ dərk edə bilməmişəm ki, bana düşməmişəm ki. Qardaşım, bizim apardığımız iş mənim dövlətçiliyim üçündür, siz kimə qulluq edirsə? Yaramazlar, gör mənim şəxsiyyətimi ləkələməklə, mənə böyük tərəfmaqla, siz nəyə nail olmaq istəyirsiniz ki?
Biz o vaxt deyəndə bizə deyirlər ki, bu yalan danışır, özündən uyduruq, nə bilim, ağızlarla danışırdılar hamısı. Bu anar sönümdən var, ərəbindən var. İki il bundan qabaq demişik biz, bizim efirdə. Sən bir kirayədə qalırsan, evin yoxdur, evdə alasan, maşində olacaq. Dedim məlim, Allah canınızı sağ olasın. Siz başqa iş nə demədim? Mən də gözləyirdim ki, bu məsələ ilə bağlı mənə 50 min pul verirlər. Mən də aləmi götürmüşüm, gedim Kanada'ya. Eşdiniz, adam bu işə pul müqabilində gəlib. Mən deyib fikirləşirdim ki, mənə bir 50 min verərlər. Mən gedərəm Kanada'ya. Ailəmi götürüm, gedim. Ya işimi gördüm, şəhərdədim insanlara gedirəm mən. Sən yazı gəlirmi? Mən o vaxt dedim ki, bizdə olan məlumata görə, indi inkir-minkir nənəlləşən bu Gorbacov Səbət Səmit nədir? Babəkli var, Babək Səmitli. Babək Səmitlinin əli ilə hükmətçi 1 milyon dollar pul göndəriblər İlqar Quliyevə. 1 milyon. Ki, bu keçməlidir məhkəmədən. İlqar Quliyev işi araşdıranda görür ki, deyəsən çətinlik yaranacaq, keçirə bilmir, adamlar etiraf eləmirlər. Çağırır anarı, orada iki anar var. Dünən dedilər bizim zərəsəymişlər. O anarın biri işləyir Tərtər oyun polis idarəsində. Biri də bu anar Hüseynovdur, ərəb ləqəbli. Deməli, İlqar Quliyev ya o anara, ya da bu anara aldığının 10%-ini, 100 bin dollar pul vəd edir ki, sən bu işi gör. Mən sənə 100 min verəcəyəm. Adam gəlir, o işi görür. İndi bu adamın danışqından başa düşmək olur ki, o ikinci anara 100 min söz verilir. Bu iş bu anar 50 min sadəcə olaraq fikirləşirmiş ki, versinlər, mən tam gedim. Amma veriblərmi? İzləyək. Nəm 15 il, 30 il, Da Vinci o vaxt şəkili çəkib atıb bir qırağa, sonradan bir qiymət tapa bilmirlər. Nə bilim, mənə də səsirdən sonra tarix kitablarında yazarlar ki, bu açmışdı bu məsələni. Eşdizi yaramaza. Deyir ki, Da Vinci-dən özünü müqayisə edir. Və xəstə, binamız adam, ne bunlar? Of, deyir ki, tarix kitabları yazacaqlar ki, bu işi mən açmışam. Güya bu iş açıbdır. Görün, bu adamlar özlərinin psixoloji baxımından bu cinayəti törətməyə necə hazırlayırlar. Açmamışdı, Allah bilər. Zıqılar durur. Durur, buraxdılar. Ha, buraxdılar, buraxdılar. Azərbaycanlılar. Aha. Ha, beləmsik. Bu bir şey verildiysən? Heç sənə verilmədi, qardaşım. Hamd olsun Allaha. Müəllimə, mən qayıtdım, dedim ki, məsələ bağlandı. Bu məsələ həll olundu. Müəllim mənə dedi ki, bir nəfər isahat versin ki, biz doğrudan da erməni işləmişik. O bir nəfər bəs edir bizə. Söv. Gətirdim, müəllimə 7 dən isahat verdim. Müəllim... Eşdirsiniz, deyim, mənə işlə vermədilər. Müəllim İlqar Quliyev, məndən deyib, bir nəfər istəmişdim, ona 7 adam verdim. Məzahirdən boyda bəlkə də balacaqdır, cansız. O boyda da mənə qaldırdı qucağını otağında. Dedim, aha müəllim, qoy mənə yerə. Aa, yox, ödür, sən ne eləmsən? O, yetisi də yazıb, dedim, nəyə yetisi də yazıb ki, biz belə qələt eləmişik. Belə qələt eləmişik. Orada mənə qaldırdı, götürdü, heç xəbərim yoxdur. Mübariz yıldı belə qronkada. Mübariz. Ay, qarman, buyur. Bir də Allah sən qohumdun. Bu mübariz adı tez-tez hallanır bu söhbətdə. Mübariz bu deyilənlərə görə Sumqayıtda iş adamıdır. Tanımıram kimdə nəsidir, hər halda prokurorluq o mübarizlə də maraqlanmalıdır ki, onun nə maraq olubdur bu cinayət işində, iştirakda? Onun nə maraq olubdur ki, o maliyyələşdirir bu adamı? Canı sağırsın, dinlə qoxumdur, anara. Nə olub ki, dedi, o mənə elədən yaxşılıq edər ki, həyatda mənim qardaşlarım deyir, mənə elə yaxşılıq edə bilməz. Dedi, nə olub ki? Dedi, yox, elə bir Ali Baş Komandana, dövlətə, millətə faydalı iş gördü ki, o harada adamlar deyir, mən onu 4-5 aydır görmürəm. Qayıtdı ki, mənim yanımda da bir dəqiq otaq var. Qayıtdı ki, ona deyiləndə oradan çıxanda gəlsin mənim yanıma, mən tərtəb deyim. Dedi, gələr, mən də elə bir iki dənə atamın kitabı var. Nizamşınasıdır bunun atası. Mən özür istəyirəm, burada bir məsələ aydına gətirir. Mən söhbət pəndərəsində gözüm sataşdı Məcid Qasımovun yazılarını və başqalarının yazılarını. Hətta bir nəfər burada oxudum, yazıb ki, xahiş edin, Məcidin şəkli çıxadı oradan. Dostlar, mənim bu klipləri belə deyək də düzəldəndə iş metodumu biləsiniz. Adam danışır, nə ad çəkir, kimin şəkili mənim əlimin altında var, ehrəni verirəm ki, biləsiniz ki, siz söhbək kimdən gedir. Burada zərəsəmişlərdən 3 nəfərin şəkili var. Məcid Qasımovdur, Sultan Zeydullayevdir, bir də Rauf, soyadı nədir? Raufdur bir də.
Düzdür mü? Adların seçir, ona göre koymuş. Burada yoksa onların şaşırmı olması, onların yeniden mənfi karakteriz olmasından haber vermiş ki. Sadece ben sizin için rahat olsun diye ki, adlara seçilen kimlerdi, onları efere veririm. Şehir erzatlarla ağlama gerek olacak ki, nasıl yazır, götürüp yazırlar kitabıza da nizam hakkında. Atamın da kitabları var, onları veririm. Allah bir yaxşı, Allah bir yaxşı. Onlar onda ne vaxt gelsin, mütləq birinci mənim yanıma gelsin, evine getmesin. Ama ben de böyle götürdüm. Salam, ay gidinəcəsən, ne var, ne yapıp bilir ki, incimişəm. Ama benden nasıl incimişsən, zaten tutmayın söylerken. Ben de daha demedim meyimunca söylerdim. Ya niye incirəm ki, işim var idi sadece. Ne olur, ne mesela, dedim, belə-belə. Ah, sıldı olmalı, sıldı olmalı. Sən hoşlayın, ay sən. O mübariz, sumqayetli olan iş adamı çağırır bu adamın yanına, qohumdur. Fəxr edir bu. Hal oldu, belə-belə. Biznesmen de bu. Mən sənə verirəm peşinə. Sana bana bağışlı bakım ki. Ben demeyi bak sana nesel vereceğim. Sadece dedi, yaxşı olacak. Şimdi mesele de hala indi açılır. O yox, ben lazımdır, girim sevdi. Ona deyim sana bir 100 bin, 150 bin baxım görünmelisi. Eşitli dostlar, burada konkret olarak iş adamı mübariz rüşvet alını verilmesinde vasitəsilik edir ve anarın zarar çekmişlere gidip psikoloji təzik göstermesinde rol oynayıb o mübariz şimdisi. Baş prokuroru Qasım Məmmədov bugünə də bunların heç birini dindirməyib. Bu adamların haqqında, bu söhbətdə adı keçən insanlarla bağlı heç bir məhkəmə prosesində araşdırma aparılmır. Niyə? Çünki istintaq tamamilə yarımçıq aparılıbdır. Bu işlər hamısı geri qaytarılmalıdır məhkəmədən istintağa və normal istintaq qrupu yaradılıb, tərtər məsələsində ədalət gətirilməlidir. Dostlar, bizim bugün evir vaxtımız təəssüf ki, başa çatdı. Biz tərk eləməliyik sizləri. Hər birinizə minnətdarım, çox sağ olun, təşəkkür edirəm. Biz qaldığımız yerdən sabah davam eləmək ümidi ilə sağlıqla qalın. Sabah saat 21:00-da görüş yerin dəyişmək olmaz.